Azdan işləyəcəm dediyini 40 dəqiqədən işləyəcəm, heç nə yoxdur. Bizdə də Türk, Azərbaycan yox. Tanımadığım üçün utandım həqiqətən. Bu... Mikrofon işləyər yoxsa? Amma yəni yaxşıyam. Ayda, no God, please no. Buhye demiş, at skidini. Bir sakit okyan kadar ağlamak, neyinki bir Xəzər dənizi. Əsmə, xayiş edirəm Əsmə. Əsmə, düz sabit dayan. Çünki mənə eşidir də o, eşitməlidir. Okey. Hər kəsə salam. Kanalıma təkrar yenidən xoş gəlmişsiniz. Mənim adım Fəriqədir və mən bu kanalda kitablardan, filmlərdən, maraqlı hesab etdiyim mövzulardan danışıram. Amma ola bilsin ki, siz mənim musiqi dərs videolarımdan tanıyasınız. Çünki kanalımda ən çox izlənən videolar məhz musiqi dərs videolarıdır. Yəni, mən ixtisasca musiqişünasam, musiqi müəlliməsi kimi fəaliyyət göstərirəm. Bilməm nəyə görsə ixtisasımla bağlı olan videolar və çox maraqlı gəlir hər kəsə. Bugün yəni musiqi dərs videosu olmayacaq, ənənəvi videolardan biri olmuş olacaq. Yəni, harda ki, mən kitablardan və filmlərdən danışıram. Gəlin, başlayaq. Bu arada nəyə görə yox idim, çox ünvanlanmışsınız, Instagramda bəzən yazırsınız mesajlarda və yaxud da ki, burada yəni YouTube-da, komentlərdə də, şərhlərdə də yazırsınız. Bunun əslində bir sıra səbəbləri var düzdə, amma haqqında belə uzun-uzun danışmaq istəmirəm. Yəni, danışmaq istəmirəm, amma yəni yaxşıyam. Bundan sonra ümid edirəm, inanmaq istəyirəm ki, yəni videolar çəkə biləcəm. Amma hər halda yenə də söz vermirəm, çünki bilmirəm, başıma nə gələcək. Belə. Bütün kitabları fiziki formada göstərə bilməyəcəm, çünki hamısını alıb, yəni bəziləri PDF idi, fiziki formada almadıqlarım var idi ona görə. Bəzilərində, yəni açığı kitabxanamda o sıranı pozmaq istəmədiyim üçün dağılmasınlar deyə çıxartmadım, bir ikisini çıxartmışam. Birincisi danışmaq istədiyim Çapar dərgisidir. Çapar dərgisinin Üzeyir Hacıbəyli nömrəsi. Çapar dərgisinin hələ məndə olmayan sayıları var, onları almağı planlaşdırıram. Burada tək Üzeyir Hacıbəyli ilə bağlı olan deyil idi, yəni nəsinlə bağlı çox maraqlı bir məqalə var idi, hansı ki Esin Afşar adında biri ilə olan, daha doğrusu Esin Afşar elə bil Azərbaycana gəlmişdi və onun bir növ Azərbaycanla Bakı ilə bağlı fikirləri var idi. Esin Afşarda mən sonradan internetdən baxdım, deməli Ankara Dövlət Konservatoriyasının Fortepiano Fakültəsini bitirib, amma daha sonra vokal ifaçısı kimi fəaliyyət göstərir. Üstə Türkiyədə bir Amerikada çox gənc yaşlarında professor olan birisinin bacısıdır. Onun adını indi tam dəqiq xatırlamıram, amma Türkiyədə çox məşhur. Daha doğrusu, dünyada çox məşhurdur. Tanımadığım üçün utandım həqiqətən. Bizim Lütfizadə kimi belə deyim, məşhur birisiymiş. Mən Türkiyə türklərini tanımıram. Onun fərqinə, hər dəfə yeni kimisə kəşf eləyəndə fərqinə varam ki, mənim ümumiyyətlə Türkiyə haqqında heç bir anlayışım yoxdur. Məsələn, Ankara Konservatoriyasının yaranması da necə olduğunu bilmirdim. Baxdım, Ankara'da deməli, birinci musiqi müəllimi məktəbi yaradılıb. O da Atatürk'ün təşəbbüsü ilə, hansı ki musiqi təhsili verə biləcək mütəxəssislər ümumiyyətlə yox olmuş. Ona görə də bu musiqi müəllimi məktəbi yaranıb. Daha sonra həmin o məktəb konservatoriyaya çevrilib. Amma yəni konservatoriyaya çevrilib də dediyim sadəcə bir gün içərisində olmayıb. Yəni konkret olaraq musiqiyə dair olan müxtəlif sahələrin hansı ki teatrda, xoreoqrafiyada, eyni ilə də musiqinin o instrumental ifaçılıqdır, vokaldır və sər və laxır. Onlar üçün xüsusi olaraq mütəxəssislər gətirilib Avropadan. Mən əslində ən təəssüfləndiyim məqamlardan biri də budur. Yəni bizdə indi musiqiçi olanlar, musiqiçisi olanlar, instrumental ifaçılar bilirlər mənim nə haqqında danışdığımı. Bizdə, yəni biz 70 il Sovet imperiyasının tərkibində qalmışıq deyənə Rus sistemidir, Rus Sovet sistemidir və Avropa sistemini məsələn biz bilmirik. Oranın yanaşmasını bilmirik. Çox ciddi belə qayda-qanunlarla böyümüşük. Düzdür, mən klassikanın hər zaman tərəfdarıyam. Bilmirəm də həyatımın hansı bir məqamında bu fikrim dəyişərmi ya dəyişilməzmi bilmirəm, amma klassik musiqinin hər zaman ümumiyyətlə klassika sözünün özü nümunəvi deməkdir və onun öyrənilməsi məncə hər zaman üçün lazımdır, vacibdir. Amma necə deyim, yəni 70 il bizim əsarətdə qalmağımız bir sıra bəstəkarları çox gec tanımağımıza səbəb olmuşdu. Qarayev məsələn özü 60-cı illərdə Amerikaya gedəndə bizim yəni oradan qaydanda demişdi ki, biz 50 il geridə qalmışıq. Burada məqsədim yəni çox geridə qalmış milləti heç nədən xəbərimiz yoxdur nöqtəyi nəzərindən demək istəmirəm. Sadəcə Avropaya inteqrasiyamız çox gec gedib. Burada Sovet imperiyasının çox böyük rolu var. İnanılmaz dərəcə çox böyük rolu var. Birincisi həm 20-ci əsrin əvvəllərində düşünürəm ki, o
Həsən Bəy Zərdabinin xatirələrini oxuyanda, yaxud da ki, Hüseyin Qulu Sarapskinin Köhnə Bakı adlı əsəri var, onu oxuyanda, ya da Mirzə Cəlilin xatirələrini oxuyanda fərqinə varsan ki, çox qapalı bir cəmiyyət olmuşuq. Bunda əslində İslam dinində çox böyük rolu var deyə düşünürəm. Burada məqsədim qətiyyən İslam dinini pisləmək nöqtəyi nəzərindən demirəm. Sadəcə bu Avropada da belə idi, orta əsrlərdə harda ki, dindən insanları bir növ nəzarətdə saxlamaq üçün istifadə edirdilər. 20-ci əsrin əvvəllərində məncə, yəni İslam dinindən o formada istifadə olunub. Daha sonraki etaplarda da o bizim Sovet İmperiyası tərəfindən işğala məruz qalmağımız, inanılmaz dərəcədə qapalı bir mühitdə olmamız, o nə mən də nəyə görə deyirəm, çox qapalı bir mühit idi. Həm də əlbəttə ki, söz azadlığından hər hansı bir fikri ifadə etmək artıq o başqa, yəni o onlar artıq onsuz yox idi. Amma eyni zamanda da, yəni ölkədən kənara çıxa bilməmək, onsuz, məsələn indi hal-hazırda internetin olması hardasa çox deyərdim ki, müsbət haldır, dünyadan xəbərimiz olmuş olur. Amma Sovet İmperiyasında nə internet var, nə ümumiyyətlə yəni xaricdə nələr baş verir, necədir vəziyyət, heç birimiz bilmirdik də. Yəni təsəvvür edin ki, mən bir kitab oxumuşdum bu İvon Botto haqqında, hansı ki, 2-ci dünya müharibəsi ərəfəsində bir Azərbaycanlı oğlana qoşulub gələn bir fransız qızın həyatını bəhs eləyir və həyatından bəhs eləyirdi. Kitabxanamdan çıxarda bilməyəcəm, amma şəklini sağa-sola harasa bir yerə yerləşdirəcəm. Monako krallığı var, Grace Kelly-nin vətəni deyək. Həmin o Monako krallığının Nan idi əslən, həmin o fransız qız. Və Sovet İmperiyası haqqında elə bir illüziyası yaranmışdı ki, bu sosialist belə deyək də, nöqtəyi nəzərdən çox ideal bir cəmiyyətdir. Nəsə ki, bir Azərbaycanlıya qoşulur gəlir və yəni, Bakıya da gəlmir. Hansı bir kəndə gedir. Ömür boyu Fransaya həsrət qalır. Yəni kənara çıxmasına onun icazə vermirlər. Çünki niyə Sovet İmperiyasına yaşayırdı? Yəni o kitab haqqında əslində çox ayrı fikirlərimdə var. Orada onun həyat yoldaşını da çox günahlandırmışdım. Daha doğrusu onu sevib, onu Azərbaycana gətirmək istəyən oğlanı. Çünki qadının dediklərinin belə başa düşmüşdüm ki, heç də Azərbaycanı olduğu kimi təsvir eləməmişdi. Halbuki bəlkə də olduğu kimi təsvir olunmuş olsaydı, siz bir insanın öz ölkəsinə qayıda bilməməsi və bunun mümkün olduğu halda sırf o Sovet İmperiyasına görə olması çox dəhşətli bir haldır. Üstəlik də ki, Azərbaycana 37-ci ildə ki, o represiyaları düşünəndə həqiqətən də çox, mənə çox dəhşətli gəlir. Və burada qətiyyən kimsə incitmək nöqtəyi nəzərindən demirəm, bütün hər kəsə də hörmətli yanaşıram. Amma o yaşlı nəsli nümayəndələr ki, qayıdıb deyəndə Sovet İmperiyası, Sovet dövrü çox yaxşıydı. Mən həqiqətən də burada heç bir məntiq tapa bilmirəm ki, yəni insanın o sözü deyəndə heç olmasa gözünün qarşısına Hüseyn Cavid, Əhməd Cavad, Mikayıl Müşfiq gələr və çünki çox dəhşətli, faciəvi həyatlar yaşamaq məcburiyyətində qalıblar. Və bütün bunlara baxmayaraq kimsə qayıdıb deyəndə ki, okey, Sovet dövrü çox əlaydı, həqiqətən mən heç bir, yəni bunu necə deyə bilirlər, orasını başa düşə bilmirəm. Əlavə olaraq, məsələn, mənə hər zaman maraqlı olan məsələ birsiz nə idi? Cümhuriyyət qurulanda 100 Azərbaycanlı, üstündə 100 deyirik, amma 100-dən biraz çox oydu. 100 Azərbaycanlı tələbə xaricə göndərilir, hansı ki, fərqli ixtisaslardan mütəxəssis olaraq yetişsinlər və Azərbaycana geri qayıtsınlar və həmin ixtisaslar üzrə Azərbaycanda mütəxəssislər yerli mütəxəssislər yetişdirsinlər. Məsələn, mən fikirləşirəm ki, görəsən, həmin o illərdə gedib tutam ki, Paris Konservatoriyasında kimsə təhsil almış olsaydı. Çünki Türkiyədə belə bir hadisə olur, yəni Türkiyədə Gülsün Onaydı, İdil Biretti, onlar konkret olaraq Adnan Menderes'in dövründə, əgər səhv etmirəmsə, bir qanun qəbul olunur. O da Harika Çocuklar qanunuydu. Həmin o qanunun əsasında bir sıra ifaçılar göndərilir Parisdə təhsil almağa. Amma yəni Azərbaycan, bilmirəm, varsa da yəni yazsanız çox sevinərəm, mən tapa bilməmişəm elə bir Azərbaycanlı ki, geçsin konkret olaraq həmin illərdə Parisdə tutan ki, təhsil almış olsun. Bunu niyə görə deyirəm Parisdə? Çünki Paris incəsənətin mərkəzi idi. Yəni 20-ci əsrdə o qədər fərqli, o qədər maraqlıdır ki, mənim oxuduğum kitablardan biri də Philip Glass həyatı haqqında olan kitab idi. Baralar. Baralar dedim, yəni bu olmadığım dövrdə. Bu arada yəni Philip Glass yaradıcılığının xüsusi heyranlığı içərisində olan bir insan deyiləm. Ki onun musiqisi də çox mənə diqqətimi cəlb eləyən və çox xüsusi, necə deyim, marağıma səbəb olan bir musiqi deyil əslində. Sadəcə olaraq onun etdiyi eksperimentlər mənə maraqlı gəlir. Ümumiyyətlə 20-ci əsrdəki o eksperimentlər mənə maraqlı gəlir. Bunu tək Glass üçün də demirəm. Ümumiyyətlə çox maraqlı eksperimentlər var. Məsələn, ən çox ən məşhur olanlardan məncə bunu hamı bilir.